Bugün Azərbaycan kinosunun 125 illiyi qeyd olunur. Bildiyimiz kimi tanınmış kino rejissorları, aktyor və aktrisaların təəssüratlarını sizlərlə bölüşəcəyik. Azərbaycan kinosunun 125, Azərbaycan film kino studiyasının 100 illik yubileyinə həsr olunan tədbir keçirilib. Çıxış edənlər qeyd ediblər ki, kinematografiya milli adət-ənənələrimizin dünyaya çatdırılmasında, cəmiyyətdə müəyyən mənəvi dəyərlərin formalaşmasında ciddi rol oynayıb. Yalnız və yalnız uğur arzulamaq istəyirəm kinomuza. Milliliyimizi qoruyub saxlayaq. Amma bununla bərabər dünyaya çıxaq. Kino aləmi ilə bağlı nə danışmaq deyəndə insan həyat tərzi ilə bağlı, yəni bəzən çox şey danışa bilmir. Çünki kino mənim üçün iş deyil. Ümumiyyətlə yaradıcılıq iş deyil, yəni həyat tərzidir. Sevirəm kinonu, ekran önündə olmağı sevirəm. Düşünürəm ki, kamerada məni sevir. Azərbaycan kinosu həmişə necə deyim, gündəmdə olub, maraqlı olub. Biz uşaqlıqdan efirlərimizdə həmişə filmlərimizdən gözəl sitatları əzbərləmişik. Filmlərimiz bizə yön verib, belə deyək də, öz necə deyim, orada olan mesajlar olsun, orada olan tənqidlər olsun, həmişə ondan nəticə çıxartmışıq. Azərbaycan kinosunun fundamenti var və güman edirik ki, həmin o fundamentin üzərində yeni-yeni filmlər ərsəyə gətirəcək. Daha sonra kino sahəsində fəaliyyəti ilə seçilənlər mükafatlandırılıblar. Xalq artistləri Rasim Balayev və Şəfqə Məmmədova Mədəniyyət Nazirliyinin fəxri diplomu ilə təltif olunublar. Tədbirdə tanınmış mədəniyyət və incəsənət xadimləri, kino ictimaiyyəti, dövlət və hökumət nümayəndələri iştirak ediblər. Aytəc Əmir, Xəyal İskəndərov, APA TV.